Şuşa şəhərinə növbəti köç kərvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərindəki yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşdırılan ailələrdən ibarət köç kərvanı paytaxtın Qaradağ rayonundan yola düşüb. Bu mərhələdə Şuşaya 57 nəfər olmaqla 15 ailə köçürülüb. Qeyd edək ki, indiyədək Şuşa şəhərində 105 ailənin, yəni 406 nəfərin daimi məskunlaşması təmin olunub.